Bir neçə ay öncə Birləşmiş Ərəb Əmirliklərindən qaçan Dubay əmiri Şeyx Məhəmməd bin Rəşid Əl-Məktumun həyat yoldaşı Şahzadə Hayanın Almaniyadan sığınacaq istəməsi ilə bağlı məlumatlar yayıldı. İngiltərə mediasının yaydığı məlumata görə, Şahzadə Hayanın ölkədən qaçma səbəbi İngilis cangüdəni ilə eşq yaşaması olub. 69 yaşlı Şeyx Məhəmməd bu xəyanətdən xəbər tutduqdan sonra Şahzadə həyatı üçün təhlükə yarandığına görə ölkədən qaçmaq qərarına gəlib. Şeyx hətta sosial şəbəkədə Britaniya ordusunun keçmiş əskəri ilə eşq yaşayan xanımına yazı da həsr edib. Sən ən dəyərli şeyi, mənim güvənimi itirdin. Həm də əsl simanı göstərdin. Artıq mənim yanımda sənə yer yoxdur. Vecimə deyilsən öləcəksən, ya sağ qalacaqsan, deyə şeyx bildirib. Yayılan məlumatlara görə şeyxin həyat yoldaşı hazırda Londondadır. Hayanın cangüdəni ilə evlənmək istədiyi, lakin bu evliliyin baş tutması nəticəsində həyat yoldaşından boşanma müqavilində pul ala bilməyəcəyindən qorxduğu bildirilir. İordaniya kralı Abdullahın da ögey bacısı olan Hayanın xəyanətindən xəbərdar olduğu iddia olunur. İngilis mediası isə başqa bir şok həqiqətin üstünü açıb. İddiaya görə, Şeyx və Şahzadənin 2012-ci ildə doğulan oğlu Zayed əslində Hayanın Britaniyalı sevgilisindəndir. Şeyx Məhəmmədin İngiltərədəki arvadını məhkəməyə verdiyi də məlumdur. İyulun 30-unda cütlük London məhkəməsində övladlarının vəkaləti üçün üz-üzə gələcək. Qeyd edək ki, bu ailədən qaçan ilk Şahzadə Haya deyil. Şeyx Məktumun digər həyat yoldaşı Lətifə keçən il Birləşmiş Ərəb Əmirliklərindən gəmi ilə qaçmışdı. Lakin gəmi Hindistan yaxınlığında ələ keçirilmişdi. Dubaya aparılan Şahzadə Lətifədən bir daha xəbər olmadı. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.